Texnologiya gün keçdikcə inkişaf edir. Artıq dünyada süni intellekt vasitəsilə bir çox proseslər icra olunur. Mina və partlamamış hərbi sursatlarla çirklənən, işğaldan azad olunan torpaqlarımızda da süni intellektdən istifadə olunur. Minalar müasir texnologiyanın imkanları ilə necə aşkarlanır? Baxaq. Düşmənin heç bir hərbi norma gözləmədən səptiyi minaları aşkarlamaq üçün dronlardan da istifadə olunur. İşğaldan azad olmuş torpaqlarımızda mina və partlamamış hərbi sursatların təmizlənməsi üçün ilk olaraq ərazilərin texniki tədqiqatı həyata keçirilir. Bu da minanın harda yerləşməsini, hansı növ olduğunu aşkarlamaq üçündür. Bu proses bitdikdən sonra isə mina təmizləmə fəaliyyətinə başlanılır. Texniki tədqiqatlar da müxtəlif üsullardan həyata keçirilir. Son olaraq ANAMA mina və partlamamış hərbi sursatların aşkarlanması üçün süni intellektdən yararlanıb. Dronlara xüsusi proqram yazılır və hər birinin üzərinə ayrı-ayrılıqda çox spektrli, termal və yüksək dəqiqliyi olan kameralar yerləşdirilir. Bütün bunlar bir-birini tamamlayaraq ərazi üzrə məlumatların toplanılmasını təmin edir. Ərazinin havadan çəkilişi həyata keçirilir. Yer üzərində olan və yerin altında olan minalar onların gövdələrinə görə, onların quruluşuna görə müəyyən edilir və alınan məlumatlar xəritə üzərinə köçürülür. Daha sonra təhlillər nəticəsində həmin ərazinin hansı növ mina və partlamamış hərbi sursatlara çəkiləndiyi, bunların sayı, əlamətləri barədə təmizləmə qruplarına aidiyyəti məlumatlar verilir. Dronlar təhlil edilən layihələrin təyinatı üzrə uçuş trayektoriyasını icra etmək qabiliyyətinə malikdir. Hətta dağlıq, relyefi çətin ərazilərdə maneələri keçmək üçün verilən uçuş alqoritmi əsasında prosesi icra edə bilir. Süni intellekt texnologiyasının tətbiqi ilə fərqli partlayıcı tərkibli, hətta düşmənin kustar üsullarla hazırladığı minaları müəyyən etmək mümkündür. Onun yaddaşında, alqoritmində həmin minaların növləri var. Ona uyğunluq tapanda və artıq onu belə deyək də tapmış kimi, yəni öz yaddaşında tapmış kimi olur. Həmçinin o müəyyən deməli dövrlə əlaqədar olaraq torpaq suxurlarına, yerdə yerləşməsinə və s. uyğun olaraq o artıq beynindəki deməli xüsusiyyətlə onu uyğunlaşdırır və mina kimi qəbul edir. Hətta yeni bir mina növləri və yaxud da yeni bir qurğular aşkar edildikdə həmin o alqoritmə əlavə olunur və növbəti onu da tapdıqda artıq yaddaşında bunu təmizləmə qruplarına belə deyək bir tapıntı kimi təqdim edir. Qarabağda mina təmizləmə əməliyyatlarında istifadə edilən dronların proqram təminatı ərazilərdə aşkar edilən yeni obyektlər üzrə yaddaşın yenilənməsi imkanına malikdir. Təbii ki, bu üsul mina təmizləmədə çox effektlidir. Süni intellektin istifadəsi ilə Zəngilan, Füzuli, Cəbrayıl, Tərtər və Qubadlı rayonları üzrə 18 min hektar ərazi təhlil edilib. Bu istiqamətdə fəaliyyət indi də davam etdirilir. Qeyd edək ki, ötən həftə ərzində işğaldan azad olunmuş ərazilərdə 109 piyada, 69 tank əleyhinə mina və 155 partlamamış hərbi sursat aşkarlanıb. 413 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Məlumata görə düşmən tərəfindən bastırılmış piyada əleyhinə minaların əksəriyyətini özlərinin kustar üsulla hazırladığı plastik gövdəli minalar təşkil edir. Şəlalə Ağaşırnova, Mirəsul Cəfərov, ATV Xəbər.